Bizlər bir müsəlman olaraq bəzi şeylərin halal yoxsa haram olması haqqında söhbətlər edirik. Filan şey haramdırmı, yoxsa halaldırmı deyə. Ancaq elə hallar olur ki, bir müsəlman şeyx bu haramdır deyə soruşduqda, şeyx ona deyir, əgər mən səni bu haramdır desəm, sən bunu etməyə dayandıracaqsanmı? Yox, o zaman soruşma, çünki sən əməl etmək üçün maraqlanmırsan. Artıq bu, fətva bazarlığı olmuş olur. Həmçinin biz haramlığı qəti olmayan, ancaq halal olduğundan da əmin olmadığımız şeyləri istifadə edirik və bunlar İslamda şübhəli şeylər adlanır. Yəni, ortada qalmış vəziyyətdə oluruq və bəziləri belə deyir. Keçən dəfə videoda filan şeyx dedi ki, bu halaldır. Əslində şeyxi tanımıram, amma o bunun halal olduğunu dedi. Onu YouTube-da tapdım, hansısa qəribə adlı bir ölkədə yaşayır. Soruşursan ki, adı nə idi bəs onun? Nə bilim, deyəsən onun adı Abdullah ibn filankəs idi. Kimdir bu şeyx? Harada oxuyub? Kim olduğunu bilmirəm, amma o bunun halal olduğunu demişdi və bitdi. Bu halaldır, o halaldır, filan şey halaldır deyərək İslamı asanlaşdırmaq istədiklərini göstərirlər. Bəli, biz bilirik ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm asanlaşdırın, çətinləşdirməyin, müjdələyin, nifrət etdirməyin demişdir. Ancaq Peyğəmbərimizin bu sözləri o demək deyil ki, sən dini dəyişməlisən. Bu, o mənadadır ki, sən dini insanlara elə çatdırmalısan ki, bunu anlaya biləcəkləri qədər asanlaşsın. Yəni, sən bir şeyləri çatdıranda dini standartlarına sadiq qalaraq həmin şeyi asanlaşdırıb insanlara bildirməlisən. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu sözü ilə bizim haramları göstərərək, əminsən ki, bu haramdır, bəlkə məkruhdur, bəs onda Allah bunu niyə yaradıb? Bu, Quranda var, yoxsa hədislərdə gəlib, deyən insanlardan olmağımızı nəzərdə tutmayıb. Təsəvvür edin ki, Əbu Bəkir, Ömər, Osman radiyallahu anhum Peyğəmbərimizə gələrək, bu sadəcə sünnədir, yoxsa fərzdir, bu həqiqətən haramdır, yoxsa məkruhdur, deyirlər. Siz bunun səhabələr tərəfindən Peyğəmbərimizə deyilə biləcəyini təsəvvür edə bilirsinizmi? Əlbəttə ki, xeyr. Çünki onların bir fərqi var idi. Onların məqsədləri var idi. Məqsədləri yalnız müsəlman kimi olmaq deyildi. Məqsədləri ola biləcəklərinin ən yaxşısı ola bilməkdi. Ona görə də onlar hər zaman daha çox şeylər etmək istəyirdilər. Buna görə də Peyğəmbərimiz səhabələrinə, bunun haram olduğunu mən axı sizə demişdim, siz niyə hələ də bunu edirsiniz deməyi lazım bilməyib. Əksinə o, səhabələrinə bir söz dedikdə, onlar heç bir əlavə sual vermədən ona itaət etmişdilər. Və məhz buna görə də Allah onları izzətləndirmişdi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.